Nəhayət ki, bir neçə ildən sonra ITB Berlin Avropanın ən böyük turizm sərgisi öz qapılarını insanların üzünə açdı. Sərginin ən böyük zallarından birində Azərbaycan pavilyonunu Azərbaycan adı ilə, o cümlədən Şuşa adı ilə görmək isə xüsusilə xoşdur. Müasir dünyanın ən gəlirli sahələrindən olan turizm əksər ölkələrin diqqət mərkəzindədir. Təsadüfi deyil ki, dünyanın 161 ölkəsi hazırda Berlin şəhərində öz turizm imkanlarını nümayiş etdirir. Azərbaycan şirkətləri də kənarda qalmayıb. Turizm nümayəndələrimiz öz turlarını, xidmət növlərini təklif edirlər. Bundan başqa sərgi sonuna qədər pavilyonumuzda müxtəlif işgüzar görüşlər, təqdimat mərasimləri planlaşdırılır və həyata keçirilir. Bu tipli tədbirlərin effekti isə xüsusilə böyükdür. Significant opportunity. Avropalı, o cümlədən Alman turistlər üçün rahat imkan təklif edilir. Birbaşa təyyarə reisləri, rahat qarşılanma və maraqlı turlar. Düşünürəm ki, bu şərtlər daxilində bir çox Avropa turisti məmnuniyyətlə bu gözəl Qafqaz ölkəsinə, Azərbaycana səyahət etmək istəyəcək. Əlbəttə, bütün bu sərgilər, təqdimatlar nəticə itibarı ilə sadə turist üçün nəzərdə tutulub və biz də onların fikirlərini öyrənməyə bilməzdik. Ölkənizə marağım böyük, bugünə qədər olan məlumatım isə az idi. Sizin pavilyonda insanlarla görüşdüm, maraqlı sərfəli təkliflərə baxdım. Artıq deyə bilərəm ki, səyahət üçün seçdiyim 5 ölkənin içindədir. Mən 80-ci illərdə Azərbaycanda Bakıda olmuşam. Bu həm Sovetlər dövrü idi, həm də mən çox cavan idim. İndi növbəti dəfə getmək istəyirəm. Bunu fikirləşmək belə adamı yaxşı mənada həyəcanlandırır. Sərginin arxada qalan birinci günü göstərdi ki, 2019-cu ildən bəri ilk dəfə keçirilən ITB Berlinə böyük maraq var. Təşkilatçılar ümumilikdə 150 mindən çox insanın sərgidə iştirakını proqnozlaşdırırlar. Şahin Abbasov, İnna Paul, ATV Avropa Bürosundan Berlin, Almanya.